Tanınmış meyxanaçı Ağa Mirzə Məmmədov meyxana sənəti vasitəsilə qazandıqlarını açıqlayıb. Unikal xəbər saytı bildirir ki, meyxanaçı bu haqda həmin zar proqramında məlumat verib. Belə ki, aparıcı zarın deyirlər meyxanadan qazanılan pulun bərəkəti yoxdur sözlərinə belə cavab verib. Meyxananın bərəkəti var, şükür, yaşamışıq, dolanmışıq. Daha sonra zarın ev tikdiniz, obyekt, maşın aldınız sözlərinə Ağa Mirzə bunlar bir yana, min şükür hamısına, dolanmışam, məzarımı da qazdırmışam reaksiyasını verib.